we go again. Bigfoot lives. Aha, deməli birinci filmimizdə nə deyir? İlk epizodda diqqətlə qulaq asırsınız və sizlər də öyrənirsiniz ingilis dilini. Videoları bəyənməyi, kanalımıza abunə olmağı unutmursunuz. Videoları axıra qədər izləyin zəhmət olmasa. That's Chatterbox and that's Blabbermouth and that's a tree. Bu qızdan sonra görək bu oğlan nə deyir, görək iti ilə birgə itdə qəşəngdi. Elə isə baxaq görək, dinləyək görək nə deyir. Sizlər mütləq şəkildə diqqətlə dinləyirsiniz ki, anlaya biləsiniz ingilis dilini. Daha çox belə videolar üçün mütləq şəkildə dediyim kimi videoları bəyənirsiniz, axıra kimi izləyirsiniz. That's why I marked this area with yellow lines, so I would never forget. Gözəl bir cümlə işlətdi. Çox gözəl cümlə işlətdi. Keçək görək o birisində nə deyir. Aha. O birisində yenə də buradakı itlə bərabər, deməli burada sincaplarla bağlı nəsə deyir. Görək burada nə deyir. Diqqətlə bax. Hər şeyə çox diqqətlə qulaq asın. Alt yazı da verəcəm. Narahat olmayın. Stay away from them. And never touch their nuts. Yenə itlə bağlı indi görək bu oğlan nə deyir? Deməli diqqətlə yenə qulaq asırsınız. This can't be real. No tag? No owner? No name? Bunlar biraz sizə çətin gələ bilər, biraz da amma çox da çətin kimi deyil. Ona görə də diqqətlə qulaq assanız bəlkə də biləsiniz. Çünki dinlənmə materialıdır, ona görə də diqqətlə qulaq asmaq lazımdır. I'm gonna call you Diamond. İtlə bağlı yenə nəsə deyir. İndi nə deyir? Görək, telefonla danışıqdır. Telefonla danışıq. He's wrecked! Oh, hold on. Someone's at the door. Həmişə demək olar ki, asan gəlməlidir sizlərə. Elə isə qulaq asın görən nə deyir. Aha, məncə bu sizə aydın ola bilər. Bir-iki dənəsi, bir-iki cümlə söz biraz çətin gələ bilər. Hi. Sorry to bother you, little miss, but I'm looking for my dog. Kind of a golden mutt with hair. Qapıdakı danışıqlarımız nədir? Görək. Bir, iki gəldi görən nə deyir. Ha, bu cümlə də məncə sizə Yeah, that's my little brother. And I'm not surprised. He's a dog nut. Yeah, well, kind of a... çətin gəlməyə bilər. Elə isə diqqətlə qulaq assanız, asırıq görək nə deyir. Qapıda I think he should plead guilty. danışıq görək necədir. Bu da məncə çətin gəlməməlidir sizə. Ona görə diqqətlə qulaq asın siz yenə dediyim kimi. Və sonuncumuz həbsxanada. Həbsxanada danışıq görək burada nə deyir. Bu da məncə bir-iki cümləsi çətin gələ bilər, amma bu da bəlkə sizə aydın gələ bilər. Elə isə qulaq asın diqqətlə və bununla da sona çatır. Videoları diqqətlə qulaq asın. Dinləmə materialıdır. Videoları bəyənməyi unutmayın. Digər videolarda görüşərik. Allah'a əmanətsiniz. Hələlik.